Assalamu alaykum, mənim adım Beksad, familiyam Saparbayev. 3 ay əldə vizual effekt kursunu tükətdim şurada. Bu kursunu tələgənimin səbəbi, başında özüm multifilm yaratışa qızıq aradım. Multifilm sahasında gitəməndə boyladım, keyin qarasam uji multifilm çəkiləndimdən bir an tərəfdə video montaj sahasına qızıq qaldım. Başlanışında bizə Premiere Pro After Effects götürdü. Şu saha qızıqdım, ilə hazırca montaj boyunca fəaliyyətimi yürütdüm. Boş vaxtım hazır yok da tamam boladı. Boş vaxtımda fakat uxlima hazırca. Boş vaxtım 4 saatte ibarat olup durdu. Üçündə isə azandan əbitəcə saat 2-yə çə institutda oxuşda olaman. 2-də SMM komandaya işə gəlişim gərək oladı. 2-də 6-ə qədər SMM komandada işləb olama. 6-da 7-yə qədər bir zaman dəm alınadı. 8-də kən toy montaj başlanadı. Şu bilən 12-yə qədər şu bilən iş başlanadı. Hazır Antika Group deyən SMM komandada işə girəyəm mən. Bu yerdə montajçı sifətində fəaliyyətimi alıb barıb tutma ili. Bundan boş vaxtım 2-dən 6-ə qədər verdə işləb olada olsam 6-dan van tərəfinə vilayətimizdəki studiyalar bilən toy montaj sifətində işləb tutma. Toy montajdan təşqarı VFX videolar yaratıb duramam. Məsələn, həyata daxil olmamağan Yəni, reallıqdan xalı bolğan videoları yaratışa qızıqamam. Qıyınçılıq bolğan tərəfi, axırda bizərə Unreal deyən proqramı ötüldü. Şünər zaman qıyınçılıq doğdurdu. Qeyin səbəbini bildim. Səbəbi, mən özüm qızıqmıyəkən o proqramı, Unreal deyən proqramı ötüldü. Özüm qızıqmağallıqım üçün mənə qıyınçılıq doğdurdu şu proqramı. Ləkin kanalları, Premiere Pro, Adobe After Effects, Cinema, 4D deyən proqramlar, mənə ofisimənin qıyınçılıq doğdurğanı yox. Açacaq gəpim, Qızıqqan nərsəsində qıyınçılıq bulmuydu. Örgəniş üçün qıyınçılıqına çıdab durub, axırında oxdidan yeri boladı. Məsələn, zor iş etməsənəm, özü çıxarqan nərsəni görüb, həzətədən yeri boladı. Şu nərsəni görəddən, şu nərsə üçün hərəkət edə icatkar. Mən şunu görüb beləm özüm mənəmdə. Kiləcəkdəki maqsadım Big Pro Media Studiyasını açaman. Birə plus tərəfi onu, şu bir də montajda oxub çıxqaman. Optum boladı, yəni 2-3 ilə Big Pro Media deyən studiya açamam. Maqsadlarım şu, biznes maqsad, qısqa çəkilə baxqanda biznes boldu. Başqa nəzəməz.